Baş gicəllənmə riskini artıran səbəblər müxtəlifdir. Ürək bulanma, qusma, müvazinətin pozulması, qulaqda cingilti hissi, səs, tıxanıqlıq, görmədə bulanıqlıq. Təşxis pozuntusu, panik ataqlı xəstələrdə bəzən biz baş gicəllənməni çox müşahidə edirik. Bir də baş gicəllənmənin digər səbəbləri vardır ki, bunlara da metabolik pozulmalar, məsələn, dəmir əksikliyi, B12 çatışmamazlığı, qalxanvari vəz hormonundakı problemlər, orqanizmdə olan susuzluq. Baş gicəllənmə riskini artıran təzyiqin düşüb qalxması, şəkər xəstələrində şəkərin mütəmadi dəyişməsi, yüksəlməsi və yaxud düşməsi, yuxusuzluq, yorğunluq, susuzluq, stres. Daha sonra bəzi dərmanların yan təsiri kimi biz baş gicəllənməni görə bilirik ki, bu da bir riskdir. Bəs, Fünel xanım, çox maraqlıdır. Bu problem öz-özünə keçə bilərmi? Əgər baş gicəllənmə tez-tez davam edirsə və çox şiddətli olursa və yaxud da uzun müddətli olursa, baş gicəllənmə ilə yanaşı digər əlamətlər, məsəl üçün şiddətli baş ağrı, ətraflarda keyilik, zəiflik, quraqda tıxanıqlıq, iki görmə, bulanıq görmə və yaxud da baş gicəllənmə travmadan sonra yaranıbsa, mütləq həkimə müraciət etməliyik. Çünki bu əlamətlər çox ciddi bir xəstəliklərin nəticəsi ola bilər. Ona görə vaxtında həkimə gedib müalicəyə başlamaq lazımdır. Sponsor: İlğım, ədviyyat möcüzəsi. Birbaş kanalının dəyərli izləyiciləri, hər birinizi yenidən xoş gördük. Bugün baş gicəllənməsindən danışacağıq. Çoxlarınız baş gicəllənməni adi hal kimi hesab eləsə də, əslində baş gicəllənmənin yaranmasında müəyyən xəstəliklər olur. Yəni biz bu problemi araşdırmalı, tapmalıyıq ki, baş gicəllənmənin nədən yarandığını ortaya çıxaraq. Baş gicəllənmə nədir, nədən yaranır və baş gicəllənməni aradan qaldırmaq üçün biz nələr edə bilərik? Bugün bu mövzudan danışacağıq. Studiyamızın qonağı nevroloq Günel xanım Verdiyevadır. Xoş gördük. Xoş gördük, Xəyri xanım. Necəsiz? Yaxşıyım, çox sağ olun, yaxşı olasınız. Günel xanım, baş gicəllənməsi nədir və bu xəstəliyin, bu problemin əlamətləri nələrdir? Baş gicəllənmə insanın başının dönməsi, ətrafdakı əşyaların dönülmüş kimi hiss etməsi halıdır. Ki, tibb dilində baş dönməsi vertigo adlanır. Vertigo bir çox xəstəliyin əlaməti kimi ortaya çıxır və altta yatan xəstəliyə bağlı olaraq baş dönməsi ilə paralel bir çox əlamətlər xəstədə müşahidə olunur ki, bunlar da nələrdir? Ürək bulanma, qusma, müvazinətin pozulması, qulaqda cingilti hissi, səs, tıxanıqlıq, görmədə bulanıqlıq, daha sonra iki görmə və nadir hallarda baş gicəllənmə ilə paralel baş ağrı olması vertigonun əlamətləridir. Bəs baş gicəllənməsinin yaranma səbəbləri nələrdir? Bizim bədənimizin müvazinət mərkəzi bir neçə hissədən ibarətdir. Onların birincisi daxili qulaqda yerləşir, ikinci periferik hissə adlanır. İkinci hissə mərkəzi isə beyində yerləşir və bir də üçüncü hissə həmin bu iki mərkəz arasında əlaqə təmin edən xüsusi bir hissə var ki, bu üç hissənin bir yerdə kompleks şəkildə işləməsi nəticəsində biz bədənimizin müvazinətini saxlaya bilirik. Baş dönməsini biz hansı hallarda müşahidə edirik? Həmin bu mərkəzlərdə yaranan xüsusi xəstəliklər var ki, bu xəstəliklər zamanı biz baş gicəllənmə şikayətinə rastlaşa bilirik. Məsələn, periferik sistem dediyimiz daxili qulaqda yerləşən patologiyalara nələr aiddir? Bura aiddir xoş xəstəlik, paroksizma, pozisyon baş gicəllənmə ki, orada xüsusi kristallar var ki, həmin o kristallar bizim bədənimizin müvazinətini təmin edir. Oradan tərpəndikdə həmin bu dediyimiz xəstəliyin yaranmasına gətirib çıxardır. Daha sonra Meynir xəstəliyi ki, orada daxili qulaqda xüsusi bir maye artımı da təzyiq yüksəldikdə ataklar şəklində baş gicəllənmə, çox pis ürək bulanma, qaytarma şəklində biruzə verən baş gicəllənmə tutmaları müşahidə edirik. Daha sonra daxili qulaqda yerləşən iltihabi xəstəliklər, infeksion xəstəliklər də baş dönməsinə gətirib çıxarda bilər. Mərkəzi hissənin patologiyaları nələrə aiddir? Orada olan hansısa bir damar tıxanıqlığı və yaxud da şiş xəstəliyi, deminizə dediyimiz daxili skleroz xəstəliyi belə baş gicəllənmənin yaranmasına gətirib çıxarda bilər. Və üçüncü vəziyyət, həmin bu dedik ki, bu iki sistem arasında əlaqəni təmin edən nahiyə var ki, bura tam olaraq qan dövranının bərpa olunmalıdır və bir çox xəstəliklər zamanı həmin nahiyə qan dövranı aşağı düşdüyündən, məsələn, şəkər xəstələrində, təzyiq xəstələrində bu vəziyyətlərdə qanla yetərli qədər təmin olunmadığı üçün həmin vəziyyətlərdə də biz bu tip xəstələrdə də baş gicəllənməni müşahidə edə bilirik. Bir də baş gicəllənmənin digər səbəbləri vardır ki, bunlara da metabolik pozulmalar, məsələn, dəmir əksikliyi, B12 çatışmamazlığı, qalxanvari vəz hormonundakı problemlər, orqanizmdə olan susuzluq səbəb ola bilər.
Və dördüncü səbəbimiz ki, baş gicəllənmə hazırki dövrdə ən böyük səbəblərindən demək olar ki, biridir. Bu, psixoloji səbəblərdir ki, psixogen faktorlar da stresdir, həddən artıq həyəcandır, gərginlikdir. Bunlar da baş gicəllənmənin yaranmasına gətirib çıxardır. Çünki beynimizdə bizim həyəcanımıza, qorxumuza, cavabdeh olan xüsusi mərkəzlə müvazinət mərkəzimizin arasında əlaqə var. Təşxis pozuntusu, panik ataqlı xəstələrdə bəzən biz baş gicəllənməni çox müşahidə edirik. Bunun da səbəbi sırf buna bağlıdır ki, həmin iki mərkəz arasında əlaqə pozulduğuna görə bu tip xəstələrdə stres anında, panik ataq anında xəstələrdə baş gicəllənməni müşahidə edirik. Bəs Günel xanım, baş gicəllənmə halını artıra biləcək amillər nələrdir? Baş gicəllənmə riskini artıran səbəblər müxtəlifdir. Yaşla bağlı baş gicəllənmə riski arta bilər ki, yaşlılarda ateroskleroza bağlı baş gicəllənmə halını müşahidə edə bilirik. Daha sonra boyun problemləri, boyunda olan hansısa bir osteohondrozdur, yırtıqlardır, degenerativ əlamətlərdir, boyuna bağlı olan patologiyalar zamanı bizim vertebrobazilər qan dövranı çatışmazlığı nəticəsində yaşlı xəstələrdə daha çox müşahidə olunur. Bu baş gicəllənmə halını müşahidə edirik. Daha sonra baş gicəllənmə riskini artıran təzyiqin düşüb qalxması, şəkər xəstələrində şəkərin mütəmadi dəyişməsi, yüksəlməsi və yaxud düşməsi, yuxusuzluq, yorğunluq, susuzluq, Stres baş gicəllənməyə kifayət qədər təsir göstərir. Böyük risk amillərindən biridir. Daha sonra bəzi dərmanların yan təsiri kimi biz baş gicəllənməni görə bilirik ki, bu da bir riskdir. Xüsusilə antidepresant dərmanların ilkin etapda, müalicənin ilkin etaplarında, dövrlərində antidepresantların istifadəsi yan təsir olaraq baş gicəllənmə verə bilər ki, bu da baş gicəllənmə riskini artırır. Bəs, Günel xanım, çox maraqlıdır. Bu problem öz-özünə keçə bilərmi? Problemin öz-özünə keçməsi altay atan səbəbinə bağlıdır. Məsəl üçün, əgər susuzluğa bağlıdırsa, kifayət qədər maya qəbul etdikdə baş gicəllənmə keçir. Və yaxud da ki, şəkərə bağlıdır, şəkərin düşməsinə bağlıdırsa, bir qədər yemək yedikdən sonra şəkər balansı normaya düşə bilər və ondan sonra keçə bilər. Və yaxud da ortostatik baş gicəllənmə deyilir ki, aynı oturub duran zaman baş gicəllənmə artır. Bu zaman xəstəyə məsləhət görürük ki, yavaş-yavaş otur, yavaş-yavaş dur. Bu zaman da öz-özünə keçə bilər. Daha sonra, əgər stresli həyat tərzi idisə, stresi gərginliyi aradan qaldırdıqca baş gicəllənmə tutmaları azalır. Əgər baş gicəllənmənin səbəbi hansısa bir dərmanın istifadəsinə bağlıdırsa, yəni hansısa bir dərmanın yan təsiri olaraq meydana çıxırsa, həmin dərmanın ya dozasını azaldan zaman və yaxud da ki, dəyişdirən zaman baş gicəllənmə riski aradan qalxır. Əgər baş gicəllənmə tez-tez davam edirsə və çox şiddətli olursa və yaxud da uzun müddətli olursa, baş gicəllənmə ilə yanaşı digər əlamətlər, məsəl üçün şiddətli baş ağrı, ətraflarda kiylik, zəiflik, quraqda tıxanıqlıq, iki görmə, bulanıq görmə və yaxud da baş gicəllənmə travmadan sonra yaranıbsa, mütləq həkimə müraciət etməliyik. Çünki bu əlamətlər çox ciddi bir xəstəliklərin nəticəsi ola bilər ki, ona görə vaxtında həkimə gedib müalicəyə başlamaq lazımdır. Bəs baş gicəllənməsi müalicəsi necə aparılır? Baş gicəllənmənin müalicəsi də yenə eyni qaydada atlayatan səbəbə bağlı olaraq dəyişir. Dərman müalicəmizi də yəni səbəbinə bağlı olaraq seçirik. Paralel olaraq, məsəl üçün, fizioterapiya prosedurları məsləhət görürük. Hansı hallarda, məsəl boş xəsəli paroksizmal baş gicəllənmə zamanı epley manevrası var ki, həmin manevra müalicənin əsas təməlini təşkil edir. Əgər problemin kökü boyuna bağlıdırsa, bu zaman yenə fizioterapiya bizim köməyimizə çatır. Daha sonra həyat tərzində bəzi dəyişiklikləri məsləhət görürük. Məsələn, qida ilə bağlı maye qəbulunu artırmaq, duz qəbulunu azaltmaq, daha sonra kofein, alkoqol kimi qidaların istifadəsinə məhdudiyyət qoymaq, stresin idarə olunmasını öyrənmək üçün psixoterapiya çox yaxşı təsir edir bu hallarda. Günel xanım, bizi izləyən izləyicilərimizə nə tövsiyə edərdiniz? Tövsiyəm ondan ibarətdir ki, baş gicəllənmə zamanı qorxmasınlar, həkimə müraciət etsinlər. Çünki bu hal yaxşı müalicəyə tabe olan bir vəziyyətdir. Daha sonra qəfil hərəkətlərdən çəkinsinlər, ani hərəkətlərdən çəkinsinlər. Yataqdan durarkən, uzanmadan oturmağa, oturmaqdan durma pozisiyasına keçərkən yavaş-yavaş hərəkət etsinlər. Qidalanmamıza fikir verək, duzlu, yağlı qidaları azaldırıb bol maye içirik və ən sonda normal yuxu rejiminə riayət edirik. Həyatımızda stresi azaltmaq üçün meditasiyadan istifadə etsək yaxşı olar. Təşəkkür edirəm Günel xanım. Çox maraqlı bir müsahibə oldu. Əminəm ki, bu problemdən əziyyət çəkən izləyicilər bu müsahibəni izlədikdən sonra ətraflı məlumat almış oldular. İzləyicilərimizə bildirmək istəyirəm ki, sualınız varsa şərh bölməmiz açıqdır. Buyurub yaza bilərsiniz. İndi siz yuxarıda kart görəcəksiniz. Həmin karta daxil olaraq Günel xanımın YouTube kanalında digər mövzuları da izləyə bilərsiniz. Bir daha təşəkkür edirəm. İnşallah yenidən görüşərik. Siz sağ olun, Xəyalə xanım. Çox sağ olun.